Oğuz Üfendi de 2-2 nokautla qələbə qazanıb və bu dəfə də Fərhad Zamanovu təslim olmağa məcbur edir Oğuz Üfendlə. Yəni aşağı vəziyyətdə həqiqətən də Abdülfatahın bu cür epizodları daha yaxşı olduğu, yəni belə demək mümkünsə, kifayə qədər cəhd göstərdi və nəhayət bir an yaxaladı ki, ondan da istifadə etdi. Və bu məqam nədir? Bu tip rəqibləri məsələn analiz eləyəndə də əgər bunun üstün tərəflərinə, hər hansı bir idmançının üstün tərəflərindən biri onun boğucu fəndləri daha ideal bacarmasıdırsa, maksimum şəkildə parterdən qaçmaq lazım idi. Lazımdır. Yəni, bax, məsələn, amma yenə də nümunələr ortaya gətirir. Hamı bilir ki, Həbib Nurməhəmmədov boğur. Boğur, güləşir, boğur. Nə? Amma nə baş verir? Kim qaça bilir? O da doğrudur, amma ən azından artıq son zamanlarda ona qarşı fərqli döyüşməyə çalışırlar. Parteri ona verməməyə çalışırlar. Amma mən geçişlə döyüşü səbirsizliklə gözləyirəm və bir nüans